Son vaxtlar əhali abonent qrupunun istifadəsində olan dövlət yoxlama müddəti çatmış smart kart tipli sayğacların mexaniki elektron sayğaclarla əvəz edilməsindən sonra güya yeni quraşdırılan quruqların təbii qazın sərfiyyatını çox qeydiyyata alması barədə fikirlər dolaşır. Bunları nəzərə alan Azərqaz İstehsalat Birliyi yanvarın 26-sından açıq qapı günlərinə başlayıb. Bu məqsədlə qurumun baş direktoru Ruslan Əliyev, media və ictimaiyyət nümayəndələri, həmçinin Abonentlər Birliyinin Metrologiya Departamentində təbii qaz sayğaclarının yoxlama mərhələlərini əyani şəkildə izləyiblər. Daha sonra Ruslan Əliyev jurnalistlərin suallarını cavablandırıb və qeyd edib ki, bəzi abonentlərin səsləndirdiyi negativ fikirlər həqiqətə uyğun deyil. Noyabr ayında, oktyabr ayından başlayaraq əhali abonentləri o limiti keçən abonentlər artıq sərfiyyata, yandırdığı sərfiyyata uyğun, çox ki 100 kub sərfiyyat yandırırsa, ödəmir 10 manat, çünki limiti keçib, artıq ödəyir 20 manat. Və başlayır həmin manatla da əvvəlki ayı müqayisə edir və deyir ki, mən keçən ay eyni kombini, eyni formada yandırmışdım, avadanlığı eyni yandırmışdım, ödədim 10 manat, indi ödürəm 20 manat. Bu nəsə nədəndir? Başlayır ki, sayğacı dəyirsən dəyişdilər. Bugünlərimi yenə edirəm, sayğac dəyişmə həmişə olubdur. Sayğac dəyişmə 5 ildən bir. Bu qərardır, bu Nazirlər Kabinetinin, xüsusi Meteoroloji İnstitutunun bu dövlətdə bugün qaydalarla qeyri-əhali obyektlər, sayğaclar 3 ildən bir, əhali sayğaclar 5 ildən bir dövlət yoxlamasına getməliyik. Biz də bunu etməliyik. Çünki bəzi abonentlərimiz hətta müddəti bitmiş sayğacların üzərindən şəkilini çəkir. Özünüz də bilirsiniz ki, müxtəlif sosial şəbəkələrə qoyulurlar ki, mənim sayğacım 2010-cu ildən, 2011-ci ildən quraşdırılıb, dəyişən yoxdur, bunu ni dəyişmirlər, bu mənim ziyanıma işləyir, nə edir? Belə suallar qoyurdu, müzakirə olunurdu. Və niyə dövlətin qanunlarını Azərqaz İdarə, belə deyək də, imtina edir, bunları icra etmir? Bəli, bugünlərin biz bunları icra edirik. Burada da yenə deyirəm, sayğacların yoxlama prosesi, laboratoriyanı özünüz gördünüz. İctimaiyyətə bunu çatdırmaq lazım. Təkcə Azərqazın iştirakı ilə deyil. Burada Azərbaycan Meteoroloji İnstitutunun nümayəndəsi daimi oturur. Hər bir sayğac, ölkəyə gələn sayğac dövlət reyestrindən keçir. Və o Meteoroloji İnstitutunun nümayəndəsinin imzası, onun razılığı olmadan bu sayğacı istismara buraxılmır. Gələn ayədək ümumilikdə 90 min smart tipli sayğacın gətiriləcəyini bildirən Ruslan Əliyev, qaz borcunu bir ay müddətində ödəməyən abunəçilərə mavi yanacaq verilişinin avtomatik dayandırılacağını qeyd etdi.